çünki Amerika Ermənistanı Azərbaycana qarşı müharibəyə hazırlayır. Belə ki, sərhəddə məxfi bir plan vardır, dəyərli izləyicilər. Belə ki, iyulun 20-sində Ermənistan ordusu, bildiyiniz kimi Azərbaycan ordusunun Kəlbəcər rayonunun isti su yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərini iri çaplı silahlardan atəşə tutdu. Bakı-İravan xəttində sülh danışıqlarının getdiyi vaxtda Ermənistanın sərhəd təxribatı isə suallar yaradır. Birincisi, bu təxribat nəyə hesablanıb, Ermənistan hansı hədəflərə nail olmaq istəyir? İkincisi, təxribatın arxasında hansı qüvvələr var və onların regiondakı maraqları nədən ibarətdir? Atəşkəsin pozulmasından bir gün sonra Ermənistan tərəfinin irəli sürdüyü dırnaqarası təklif təxribatın hədəflərini anlamağa imkan verir. Rəsmi İravan təklif edir ki, sərhəddə atəşkəs rejiminin pozulması hallarının qarşısını almaq üçün iki tərəfli mexanizm tətbiq edilsin. Atəşkəsi pozan Ermənistanın bu təklifi ilk baxışdan belə görünür ki, Paşinyan hakimiyyəti orduya nəzarət edə bilmir və sülhdən yana olduğu üçün Azərbaycanı da dırnaq arasında köməyə çağırır. Hərçənd ki, bu görüntü xarakteri daşıyır və Ermənistanın təklif etdiyi atəşkəs mexanizmi planını araşdıranda hədəfin fərqli olduğunu da ortaya çıxarır. Bir sözlə, bu planın Ermənistan və Amerika olmaqla iki tərəfi var. Yəni, Ermənistan bu məsələdə tək deyildir. Hal-hazda Amerika onu həm ürəkləndirir, həm silahlandırır, həm təlimlər keçirir, həm də onun üçün yeni mexanizm hazırlayır. Ermənistanın məqsədi Qarabağdakı təmas xəttinə beynəlxalq nəzarətlə Azərbaycanın torpaqlarını müharibə yolu ilə işğaldan azad etməsi üçün mümkün hücumlarının qarşısını almaq, Qarabağda işğala əsaslanan status-kvonu qoruyub saxlamaq idi. İkincisi, Amerika nəzarət sistemi mexanizmi ilə Qarabağa daxil olmaq və bölgədə Rusiya ilə apardığı nüfuz mübarizəsində önə çıxmaq idi. Planın qəbul etdirilməsi üçün rəsmi Bakıya ciddi təzyiqlər edildi, hətta demokratiya və insan haqları kimi məsələlər üzərindən də hücumlar oldu. Nəticə etibarilə rəsmi İravan iki tərəfli mexanizmin yaradılmasını təklif etsə də nəticə etibarilə beynəlxalq nəzarətə nail olmaqdır. Nəticə Paşinyan da bildirirdi ki, irəli sürdükləri təklifin məqsədi beynəlxalq ictimaiyyət üçün də həqiqi vəziyyəti anlamağa nail olmaqdır. Yəni, beynəlxalq ictimaiyyətin həqiqəti öyrənməsi üçün mexanizmə beynəlxalq nəzarəti cəlb etmək lazımdır. Avropa İttifaqının Cənubi Qafqaz üzrə nümayəndəsi Tovio Klar bildirib ki, onlar atəşkəsə nəzarət mexanizminə dəstək verməyə hazırdılar. Bu isə o deməkdir ki, İravan nəzarət mexanizminə Avropa İttifaqının müşahidə missiyasını qoşmaq niyyətindədir. İndi ikinci plan nədən ibarətdir? Ermənistan nəzarət mexanizmi ilə sərhədin öz maraqlarına uyğun delimitasiyasına nail olmağı planlaşdırır. Sərhədin SSR-i dağılanda mövcud olan xətlər üzrə müəyyənləşməsini, bununla da 21-ci əsrin əvvəllərindən başlayaraq ermənilərə otlaq və əkin sahəsi adı ilə bağışlanan Azərbaycan torpaqları üzərindən legitimliyini təmin etməyə çalışan İravan atəşkəsə nəzarət mexanizmi ilə xarici gücləri öz hədəfinə cəlb edir. Bir sözlə, bir də bir başqa məqam var. Ermənistanın nəzarət mexanizmi təklifinin arxasında Amerikanın olduğunu aydın göstərən detallar var, yəni sübutlar var. Nədir bu sübutlar? Bir-bir sadalayıram, dəyərli izləyicilər. 10-12 iyunda Amerika dövlət katibinin köməkçisi James O'Brien İravana səfər etdi. İkincisi, iyunun 13-dən başlayaraq Ermənistan ordusu sərhəddə təxribat hücumlarına start verdi. Üçüncüsü, iyunun 15-də Nikol Paşinyan sərhəddə atəşkəsə nəzarət mexanizminin yaradılması təklifini irəli sürdü. Dördüncüsü, iyunun 15-dən başlayaraq Amerika-Ermənistan birgə təlimlərinə start verildi və sonuncusu, iyulun 20-sində isə Ermənistan sərhəddə yenidən təxribat hücumuna əl atdı. Bu qədər sübut məncə yetərlidir bu işin arxasında həm də Amerikanın olduğunu göstərmək üçün dəyərli izləyicilər.